Bugün Bakı Apellyasiya Məhkəməsində vəkil Elçin Sadıqovun şikayətinə baxılıb. Prosesdə Sadıqovun vəkilləri həbs qəti imkan tədbirinin ləğv olunması tələbi ilə çıxış ediblər. Növbəti proses sentyabrın 17-sində olacaq. Yaxınları Elçin Sadıqovun həbs edildiyi gündən 6 gündür aclıq aksiyasına başladığını bildiriblər. Qeyd edək ki, sentyabrın 10-unda Baş Prokurorluq tərəfindən saxlanılan Elçin Sadıqov barəsində Cinayət Məcəlləsinin 32.5, 311.3.3 Külli miqdarda rüşvət almaqda köməkçilik maddəsi ilə cinayət işi başlanılıb. Binəqədi rayon məhkəməsinin qərarı ilə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Sadıqov öz müvəkkili, iş adamı Rasim Məmmədovun ailəsindən 20 min manat rüşvət alınaraq jurnalist Əvəz Zeynallıya verilməsində vasitəçilik etməkdə ittiham olunur.